Düz 23 il bundan öncə SSR-nin ilk və sabiq prezidenti Mikhail Qorbaçovun birbaşa göstərişi əsasında silahlı Rus-Erməni birləşmələri Bakıda soyqırım törətdilər. Öz haqqı uğrunda dinç mübarizə aparan Əliyalın soydaşlarımız vəhşicəsinə qətlə yetirildi. Bu fikirlər Milli Təhlükəsizlik Nazirliyinin Yevlax şəhər şöbəsində 20 yanvar faciəsi ilə bağlı keçirilən anım mərasimində səsləndirilib. Milli Təhlükəsizlik Nazirliyi Yevlax şəhər şöbəsində 20 yanvar faciəsi ilə əlaqədar anım mərasimi keçirilib. Öncə şöbənin əməkdaşları Şəhidlər Xiyabanını ziyarət edərək 20 yanvar abidə kompleksinin önünə gül dəstələri qoyaraq şəhidlərin xatirəsini hörmət və ehtiramla yad ediblər. Ardınca tədbir şöbənin inzibati binasında davam etdirilib. Milli Təhlükəsizlik Nazirliyinin Yevlax şəhər şöbəsinin rəisi Babəh Məmmədov rəsmi hissəni açıq elan etdikdən sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Sonra Milli Təhlükəsizlik Nazirliyinin Yevlax şəhər şöbəsinin rəisi Polkovnik Babəh Məmmədov çıxış edərək bildirib ki, 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə törədilən bu hadisə SSR-nin keçmiş rəhbəri Qorbaçov və onun xəyanətkar tərəfdaşları Azərbaycan xalqının azadlıq uğrundakı mübarizə əzmini qıra bilmədi. Məhz 20 yanvar hadisəsi Azərbaycan tarixinə qızıl hərflərlə yazılan bir yaddaşlara həkk oldu. 20 yanvar faciəsi 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə Sovet ordusunun erməni quldur dəstələri ilə birgə Azərbaycan xalqının qarşı həyata keçirdiyi terror aktıdır. Böyük itkilərə, günahsız insanların qətlilə nəticələn 20 yanvar faciəsi Mikhail Qorbaçov başda olmaqla cinayətkar imperiya rəhbərliyinin Azərbaycana qarşı xəyanətkar siyasətinə dözməyən, öz azadlığına, müstəqilliyinə can atan Azərbaycan xalqının həm də mübarizliyinin, əyilməzliyinin, məğrurluğunu Respublikanın əməkdar müəllimi Səyyad Hacıyev, 20 yanvar hadisəsinin iştirakçısı Cahid Nəbiyev, Niyaz Hüseynov və digər ziyalılar 20 yanvar hadisəsi ilə bağlı öz xatirələrini danışıblar. 5 saylı orta məktəbin şagirdlərinin iştirakı ilə ədəbi-bədii kompozisiyada nümayiş olunub. Mərasimin sonunda Milli Təhlükəsizlik Nazirliyinin Yevlax şəhər şöbəsinin rəisi Polkovnik Babəh Məmmədov yekun nitqi ilə çıxış edib. Şahin Qurbanzadə, Ramin Ələsgərov, LTV Yevlax.